Bu adam artık harınlayıp gözü ayağının altını görmür. Bu Heydar Aliyev fondu tarafından gelen bütün yardımları onun göstergesine icra numayenlerine imzalattırıp ve el altıyla sattırıp onu kara pazarda, magazinlerde pulların benimseyip. Bu hukuk ve azadlığın Azerbaycanlıların hamısını elinden alıp. Cama değil, bana hiç kim istat edilebilmez. Ramız Mehdevi yeznesiyle ben uşağı dostuyum, onların adamıyım. Dünene kadar bunu özüne böyle bir destek onların adından danışırdı. Çok felaketti, Sabrabat'ta dehşetti, dözmek mümkün değil. Burada cemaatin hamısını adaletsizdi gelir ki halk kütüler kalksın yürüyüş eylesin Ramız Mehdiye'ye göre burada el altıyla siyasetle kalkı kaldırmak isteyir. Böyle çeviriş eylemek isteyir Hasan Hasanov. Bunun 11 defa bana aynı cevabı verin. Mümkün değil. Buna ben mecbur kalıp ağır şey tapışam öğünleri ağlayıp yazdırmışam ki Ebel Fezl Abbas'a mektup yazım. Akar su atmışam da gönleme ne güne kalmışam diyor. Ben Ehadov Abuzer Ferruhoğlu. Ölçe basın bugün YouTube'da gördüm ki Azerbaycan halkı bölgelerde yerlerde incidilenlerin kim tarafına incidilipse hamısı cezalanacak. Ve ben bundan ruhlanarak ben Sabrabad rayonunda uzun müddet Allah'lık iddiasında olan halkı, cemaati cana yığan birinci mavin Hasan Hasanov'un cinayetkar emellerinden Cenab Prezident'e üst tutmuşam. 3 gün müddette Cenab Prezident. Eğer bu adamın yoklattırıp faaliyetin ifşa elettirme söz, halk artık döze bilmir. Minlerle ahali bu rayonda Ramız Mehdiyev'in el altılarının zulmünden şosse yola çıkıp sizin ikametgahınıza kadar yürüyüş etme fikrine düşünler. Ben bunu beyan edeyim. Yapın üzvü kimi, 73 yaşında Ziyalı Aksakal kimi, bu Hasan Hasanov başçı teze gelmişti, tanımırdı bu adamı. Ve işi eddinden artık böyle rayonda çok olduğuna göre böyle bütün işleri, vatandaşları kabullemeyi, dinlemeyi, dertleri Hasan Hasanov'a tapşırdım. Hasan Hasanov'da kabulle gelenleri kaba reftar edeyim. Cumhur polis şöbəsine zəng eləyir, biraz bəhtdən danışır, qayğın içində olan çasım kütlə. Elə səsin qaldı, ay şimdi mənim şikayətmə niyə baxmırsan, o dəqiqə zəng eləyir polis şöbəsinə ki, gəlin aparım. Məhkəmə ilə hədəliyir, prokurorunla hədəliyir. Sağ olsun ki, bizim rayonun prokuroru, ondan sonra polis rəisi xüsusən, bu konstitusiyadan kenara çıkmır. Ağlı kanunlarını hürmet edir. Ecem Hasan Hasanov'a göre olsaydı, şimdi Sabrabat'ta adam kalmamıştı. Hamısı lekelenip tutulmuştu ve türme damgasıyla yaşayırdılar. Bu adam artık harınlayıp gözü ayağının altını görmür. Bu Heydar Aliyev fondu tarafından gelen bütün yardımları onun göstergesine icra numayenlerine imzalattırıp ve el altıyla sattırıp onu kara pazarda, magazinlerde pulların benimseyip. Bu hukuk ve azadlığın Azerbaycanlıların hamısını elinden alıp. Cama değil, bana hiç kim istat edilebilmez. Ramız Mehdevi yeznesiyle ben uşağı dostuyum. Onların adamıyım. Dünene kadar bunu özüne böyle bir destek onların adından danışırdı. Bu telekomun yanında 22 gözden ibaret yatakhana diktirip 100 muhattan aren diye verip kardeşinin adına. Göz hekimi Mehmet Ağa mehrum onun evini alıp
Han Saray düzeldi. Özüne villa diktirip ölçüye gelme, pıl hesaplama mümkündür rayonda. Aeroport yolunda istirahat olası. Ondan sonra vatandaşta evi, içinden toyelim, bütün memurlar 3.000, 2.000, 5.000, milyon yarım her toydan, 2 nefer toyundan pıl yığıp, 850 nefer birinci toyda, 1.200 nefer ikinci toyda adam çağırıp, ümumiyyətlə bu Allahlıq, şahlıq iddiasına cəmaat cana yığılıb bunun əlindən. Mən keçən dəfə müraciət etdim. Mən o müraciətdən sonra mən ədalətsə düşanmamışam Həsən tərəfindən və başqalarım o ziyalılar vardı ki, sayılıb seçilən Mövlan adlı, Hacı Mövlan adlı bir gəldi buna dedi ki, cəmaati azıncid. Verdi onu məhkəməyə, sürüttürdü onu məhkəmədə neçə vaxta, sağ olsun. Məhkəmələr də ədalətdən kənara çıxmadı, nəhayət Mövlan tutmadılar. İndi bugün mənim verim məhkəməyə, düşün mənim üstümə, hədə qorxu, təzə prokuror gəlir, tanımır onu. Məni prokurorla hədəliyir, evimdə ailəlicəm, vahimə içində qorxudan yata bilmirik. Mən yenə o polis rəisinə minnətdarlığımı bildirirəm. Polis rəisi vicdanı, ədaləti başın üstə görür və nazirə hörmət edir, sizə hörmət edir, Həsənin sözünə oturub durmur. Çox fəlakətdir, Sabirabadda dəhşətdir, dözmək mümkün deyil. Burada cəmaatın hamısını ədalətsizlik eləyir ki, xalq kütlə qalxsın, yürüş eləsin Ramiz Mehdiyevə görə burada əl altı ilə siyasətlə xalqı qaldırmaq istəyir. Dövlət çevriş eləmək istəyir Həsən Həsənov. Mən məsuliyyət, 70 yaşım var. Mənim 2 ay, 3 ay ömrüm var, ağır əməliyyat keçirəm. Qorxmuram mən istatdan. Qoy mən ölüm, tutulum. Qoy elə kasım kütlə hamının çörəyin əlindən alan. Dilənçiliyə salan 90%-in cəmaatın Həsən Həsənovdur. Qoy elə xalq mənə öləndən sonra rəhmət oxusun. Bu milyonerlərin 5-10 nəfər villaları xaricdə balalarını oxudub öz yerlərinə qoydurublar. 500 minlik maşın sürülən xalqın gözünün qabağında ədalət, haq, Sabirabadın tapdalanıb. Çox pis vəziyyətə, başçıya imkan vermir istəməyə, başçının səlahiyyətlərini alıb əlindən. Ümumiyyətlə, Həsən Həsənov bir nömrəli Allahlıq idi, cəmaat dayı. Bu qədər şikayət yazmışam, canab prezident, 500 manat kasım adamam vermişam. Belə şikayətə baxan var, dayı məzmur, onları keçinləmə şəkildə peç atırım, qaytarırlar rayona, sizin xəbəriniz yoxdur. Məktublar şöbəsində əl tapıb Ramiz Mehdiyevin vaxtından, orada gedib bir iki məktub gedir, onu da gətirdirir rayona, saxta cavablar verir sanara, nə izahatın alır, nə bir şey yazır. Daha tutarlı dəlillərlə məhkəməyə və hüquq mühafizə ona müraciət edə bilərsən. Bununla da qutarı tamamlandı, bunun 11 dəfə mənə eyni cavabı verir. Mümkün deyil, buna ay, məcbur qalıb, ağır şeyi tapışam öyünləri, ağlayım, yazdırmışam ki, əbəl Fəzl Abbas'a məktub yazım, axar su atmışam, da gör nə mən nə günə qalmışam, diyor. Ay, cənab prezident, bu 3 gün müddətinə əgər Həsən ağa durdur deməsəz, onun fəaliyyəti yoxlanılmasa, xanımın göndərdiyi pasılkalar yoxlanmalıdır, o yardımlar kimlərə verilib. Onun hamısın qol çəkdirib icra nümayəndərdə, iki icra nümayəndə ilişmişdi, onlara kömək elədi cürbəcür yollarla, onları xilas elədi tutulmaqdan və digər nümayəndəliklər yoxlanılsın, onun heç kəsdir xəbəri yoxdur. Yani bir gün pasılka göndəyir pandemiyə görə. Xanımla siz pandemiyə görə cəmaata istəmiş ki, ölməsinlər, çörək peç olmasa, bir gün iki gün yaşasın. Həmin yardımlar da Həsən Həsənov mənim şeyim. Amandı üç gün müddətinə yoxlanılsın. Yoxsa Həsən Həsənov məni haqına haq. Özü dediyi kimi, səni deyir maşına vurduracam, sənin arkamına bıçaqlatdıracam, səni məhkəmələrdə tutduracam, axı sənin sonuna çıxmalıyam. Xahiş edirəm, səsimə səs ver, canab prezident.